Tamamen vaxtınız xeyir olsun. Mən Xədicə. Uzun illərdir artıq bank sektorunda çalışıram və istəyirəm sizə faydalı ola biləcək bir mövzu haqqında danışım. Danışacağım mövzu haqqında da sizə bir link yerləşdirəcəm. Daha ətraflı linkdə də oxuya biləcəksiniz. Mən qısa əsas məqamları qeyd etmək istəyirəm. Buna səbəb də dünən storydə gördüm ki, bir xanım paylaşıb və hər kəsin marağına olan bir mövzu olub ki, əmanətimi hansı bankda yerləşdirsəm daha çox gəlir əldə edə bilərəm. Bilməli olduğumuz əsas məqam əmanətlərin sığortalanması fondu tərəfindən təyin olunan yüksək faiz, hansı faiz hədd dərəcəsidir, hansı faizə qədərini qorunur və hansı məbləğə qədər qorunan hissəsidir. Ümumiyyətlə əmanətlərin sığortalanması fondu nə zaman deyək ki, artıq siz oradan əmanətlərinizi götürə bilərsiniz. Əmanət yerləşdirdiyiniz bank müflis elan olunarsa, artıq sizin kompensasiya məsələləri fond tərəfindən icra olunacaqdır. Bank deyil, fond tərəfindən. Banklar hamısı əmanətlərin sığortalanması fondunun üzvüdür. Onlar tərəfindən sığortalanır və məsələn kompensasiya olunur. Bir daha qeyd edirəm, milli valyutada 12%, xarici valyutada isə 2,5%-ə qədər olan əmanətlər qorunur və 100.000 manatadək olan fiziki şəxslərin pulları qorunur 100% həcmində və sahibkarlıq, fiziki şəxslərin sahibkarlıq fəaliyyəti ilə açılan hesablarında 20.000 manata qədər olan hissə qorunur. Yəni 20.000 manatdan çox olmamakta 20.000 qorunur. 21.000, yəni 21.000'nin 1.000'i korunmadı da belə başa salınır. Lakin notariusların depozit hesablarına yerləşdirilən fiziki şəxslərin bütün pulları 100% həcmində qorunur. Məsələn, siz etmişsiniz alqı-satqı notarius hesabından 200.000 manata ev alqı-satqı etmişsiniz, hesaba mədaxil eləmişsiniz, sabah gördünüz ki, bank müflis elan olundu. Ki artıq sizin vəsaitiniz 100% həcmində 200.000 manata qədər olan hissəsi qorunacaqdır. Yəni bunu da bilməyiniz vacibdir. Və sizə əsas məqam bildirmək istəyirəm ki, ümumiyyətlə, əgər əmanətlərinizi banklara yerləşdirmişsinizsə, vacibdir ki, baxasınız bank nə qədər vaxtda fəaliyyət göstərir, hal-hazırdakı fəaliyyəti necədir, yəni etibar edə biləcəyim bankdırmı, sabah bağlanma ehtimalı ola bilərmi? Bu məqamlara diqqət yetirməlisiniz. Fondun qərarları dəyişə bildiyi üçün fondun yeniliklərini izləməlisiniz ki, gələcəkdə bu kimi hallar baş verməsin. Ümumiyyətlə, bu proseslər belədir ki, bu haqda çox danışmadılar. Mən istəyirəm qısa əsas bu işəni qeyd edim ki, faizdən əlavə olaraq mütləq bilməli olduğunuz məqam qorunan əmanət olması, sizin qorunan əmanətçi olub olmamanız, bu da ayrı bir mövzudur. İnşallah bunu da ayrıca qeyd edəcəm. Hər hansı bir sualınız olarsa yaza bilərsiniz və eyni zamanda mən linki də fondun həmin mövzu haqqında olan linkini də mən yerləşdirəcəm. Əlavə olaraq da videolar paylaşacağım ki, faydalı olsun. Əlavə sualınız olarsa dediyim kimi təbii olaraq mənə yaza bilərsiniz. İnanıram ki, faydalı oldu. Təşəkkür edirəm diqqətiniz üçün. Çox sağ olun.